Koronavirusla əlaqədar vətəndaşlar evlərindədirlər və bu da onların kommunal xərclərinin artmasına gətirib çıxarır. Kommunal xidmətlərdə limitlərin artırılması gündəmdədir. Lakin rəsmi qərar hələ qəbul edilməyib. Axaraz xəbər verir ki, bu sözləri iqtisadçı alim deputat Vüqar Bayramov ATV qərargah verilişində deyib. Vüqar Bayramov bildirib ki, ilkin olaraq elektrik enerjisi ilə bağlı güzəşt təklif olunub. Bu aydan etibarən vətəndaşlarımız bu güzəşdən yararlana biləcəklər. Artıq limitin artırılması ilə bağlı qanun qəbul olunub. Dövlət büdcəsindən bu istiqamətdə 10 milyon manat vəsait ayrılıb.